Mehmet Araz yazır şey usta. Dostum. Bir taleğin oyununda cütlenmiş zerk. 100 yıl koşa atılsak da koşa düşmerik. Şimdi sen de öğüze gireceksin, ben de öğüze gireceğim. 100 yıl koşa atılsak da koşa düşmerik. Bir zerrenin ışığından milyonlar şerik. Bugün en azından 5. günde Azerbaycan'da 1 milyon adam toyda. Onlar hara şeriktiler o beyle gelinin ışığına. Ona göre Mehmet Araz yazır ki bir zerrenin ışığına milyonlar şerik. Dünya senin, dünya benim, dünya hiç. Çerçe bereketli değiller. Çevresinden çıksa eğer sevda fırfıran, bir ümidin eteğinden tutup da fırlan. Eşidersem pıçıldayır yıkılan duran. Dünya senin, dünya benim, dünya hiç. Soruştum ki Mehmet Bey'im o yıkılan duran ne pıçıldayır? Deyir hamısı deyir ki ay Allah özün sakla, ölmüştü ne kıçım sınmıştı az kala. Yıkılan da Allah'ı çağırır, duran da Allah'ı çağırır. Mehmet Araz diyor ki dünyanın garibe işlerine bak. Mehmet Araz Rami yazır dünyanın garibe işlerine bak. Oğru da Allah'ı çağırır. Doğru da. Oğru elinde lagunda kalkır pencereye reşotkanı kesmelidir. Deyir Allah Mehmet ya Ali. Ve Allah'ı çağırıp deyir ay Allah mene kömeği ol bu kişinin evin sağ salamat yarım neyi var aparım çıkın gidin böyümüze. Oğru Allah'ı çağırıp evi yarım. Çok garibedir. Mehmet Araz yazır. Oğru da oğurladığın balasını aparır bir. Doğru da bankamattan çıkarttığı pensiyası o da balasına aparır verir ve balaları çöreği yiyende deyir ki ye bakım ağzıma görüm lezzet alım neler yiyersin. Ona göre de atanın milleti olma. Olur atanın milleti. İstir Nemes atası olsun, istir İngiliz atası olsun, atanın bir forması var atan. Balasından ötürü canım vermeye, varım vermeye, devletim vermeye hazır. Ona göre de Cabir Noruz yazdı ki kardeşlerim bir zapiska yazıp bana söylemeliyim. Hoş geldiniz bu dünyaya balalarım. Sevinçlerim, şadlıklarım, belalarım. Siz geldiniz, bilirsiniz ne eylediniz? Siz geldiniz, oğlan idim, beni ata eylediniz. Bayram, dikkatli olun. Siz geldiniz, oğlan idim, beni ata eylediniz. Siz geldiniz, son koydunuz dinçliğime. Siz geldiniz, nökte koydunuz gençliğime. Hamımız bir vakit genciydiz ama paralar gelenden sonra gençliğe nökte koyduk. Reykarsın dalına yazılı ki ihtiyatlı ol ata, yolunu gözle. Siz geldiniz nokta koydunuz gençliğime, siz geldiniz son koydunuz dinçliğime. Balalarım, şimdi hara geçsem sizi düşünürem. Hele körpe, hele balaca ömrünüzü düşünürem. Hara geçsem sizin için den yığıram. Ne yıksam da içinize de teyir. Deyirəm ki bu müşriğim, bu vükarım bu mirzənin. Yazık canım, heç demirəm bu da mənim. O gün getdim mən dükana iki köynək aldım geldim, biri kışa biri yaza. Şair qəlbim döndü buza. Hanımım geldi dedi, Cabir ne güzeldi bu müşriğim bu mirzənin. Zalim kızı demedi ki bu da senin. Anam baktı dedi ay bala, hiç bakmırsan özüve sen. Sana pensiyemden özüm köyüne alasıyam.
neynəsin ki yazıq anam, onlar mənim balamsa, axı mən də onun balasıyam. Gözəllərim, gözəllərim, anama da nənə adı bəxş eləyən keçəllərim, xoş gəldiniz bu dünyaya şiirlərim, xoş gəldiniz bu dünyaya misralarım, balalarım, xoş gəldiniz bu dünyaya sabahlarım, bu günlərim, xoş gəldiniz bu dünyaya. Burasına qulaq asın, sizdən ötürü neçə dəfə mən göylərdən enməmişəm. Sizdən ötürü elə olub ki, yüz alçağın qarşısında dinməmişəm. Ax, dinməmişəm. Sizi düşünmüşəm. Yüz alçağın qarşısında dinməmişəm. Balalarım, belalarım, töhrələrim, cüzələrim, xoş gəldiniz bu dünyaya, balalarım. Bax, lata əllərimlə toyunuzu edəcəyəm. Sonra rahat cavanlara ait döyük. Sonra rahat, sonra asla, balalar, elə sizin çiğninizdə bu dünyadan gedəcəyəm. Xoş gəldiniz bu dünyaya, balalarım, balalarım. Diqqətinizə görə çox sağ olun dostlar. Sarı gəlində dostlar, toya aparım. Bir də gördüm ki, ildirim çaxdı, göy gürülladı, Bəxtiyar Vahabzadə yanında Məmməd Aslan toya gəldi. Hamının diqqəti Bəxtiyar Vahabzadə deyil. Və şıdırğı toy gedir, manaf oxuyur. Ağız deyəndə qulaq eşidir. İki saatdan sonra Bəxtiyar Vahabzadə məyə yaxınlaşdı. Dedi, oğlum, sənin adın nədir? Dedim, mənim adım Məqsəd. Dedi, familiyon nədir? Dedi, Aranlı. Dedi, hansı mərkəz Aran? Dedi, mən Kürdəmirdən. Dedi, nə işləyirsən? Dedim, mən mühəndisəm. Dərin özürlər zavodunda platforma düzəldib, atıram dənizə, növ çıxır. Dedi, bəh, Azərbaycan sənin çiynindədir. Toy aparmaq o söz yoxdur. Səsində Aydın Qaradağlının səsini oxşayır. Amma bir dənə eybim var. Dedim, Bəxtiyar müəllim, o eybi mənə desəz, mən çox fəxr edərəm. Dedi ki, sən eybin ondan ibarətdir ki, oğlum, 2 saat 20 dəqiqədir toy gedir. O Məmməd Aslan da böyrümdə oturub. Onun da arvadı xəssədir. Mən soruşa bilmirəm ki, ay Məmməd, arvad öldü, qaldı. Bir kəlmə icazə vermirsiniz ki, mən o Məmməd Aslanından bir kəlmə söz soruşum. Harda yazılıb ki, axıra qədər fasiləsiz musiqi olmalıdır. Və Bəxtiyar Vahabzadənin mənə xeyir duası ondan ibarət oldu ki, heç olmaya, bir saatdan bir 5 dəqiqə fasilə ver ki, o stolda oturanlar bir-birinə dərdləşsinlər, sağlıq desinlər. Düzmü buyurub böyük şairimiz, düzmü? Və deməli, Nizami Gəncəvi yazır ki, hər incə saflığı varsa da suda, artıq içiləndə dərd verir o. Mən Abdülyana, o vaxt Abdülyan idi, Abdülabad, 8 il bundan qabaq gəlmişəm Səfərgilin toyuna. Mən gələndə burada bir kişinin adını eşitmişdim. Bir axsaqqalın adını eşitmişdim. Bir kəndin dayağının adını eşitmişdim. O da Əsafa müəllimin adıydı. Və hamı xorla dedi, Allah rəhmət eləsin. Əsafa müəllimə Allah rəhmət eləsin. Amma Əsafa müəllim hələ sizin balalar uzun da yadından çıxmayacaq. Çünki kürün daşmağı heç kimin yadından çıxmıyor. Kür daşanda dayaq dayanan, bu kəndin xeyrində, şərində, öndə iştirak eləyən, çətinə düşənlərin köməyi olan o kişinin ruhu şad olsun. Zəlimxan yazır ki, dədələr var idi, aqil dədələr. Babalar var idi, aqil babalar. Haqqın dərgahına enib getdilər.
koymadı satıla elin namusu. Koya sakın elime. Koymadı satıla elin namusu, yenilmez ordular yenip gittiler. Halal kız aldılar, halal ocaktan. Halal kız aldılar, halal ocaktan. Halal süt emdiler, halal dodaktan. Düzgün ayırdılar hakkını haktan. Hakkın sedasıyla inip gittiler. Nefsim aldatmadı ne gümüş ne zer. Yadından çıkmadı ne hayır ne şer. Kişiler var idi, yakşı kişiler. Yakşı köhlenleri minip gittiler. Yakşı köhlenleri minip gittiler. Esra mellim yakşı köhleni mindi gitti. Ve ruhun şad olsun mellim. Oku. Çok sağ olun. Gülmeye yetene yarladına yan. Gülme yoluna yaz, gülme yolmaz. Gülme fele yarladana yar. Gülme yoluna yaz, gülme yolmaz. Her anında ay meksen belli. Bir yazıma yar, silme yolmaz, silme yolmaz. Onsuz da kara ağın üstünde. Ağ sineni sine bağın üstünde. Beş gün gezmeyi bu torpağın üstünde. Boynumuza minnetiymiş sende. Neçe ömür hazlemişik her ayda. Kıymetini bilmemişik ne fayda. Eziyet çekip diktiğimiz sarayda bir kuruca zahmet imiş sende. Behmenem ben aldanmışam ayama. Duya duya, bile bile ne yama. Bir zamanlar çift bildiğim bu dövran baştan başa dehşet imiş sende mi? Baştan başa dehşet imiş sende mi? Sar elle kazanya, sol elle payla, kismetimi beşeyler Allah. Sar elle kazanya, sol elle payla, kismetimi beşeyler Allah. Kuşu kafesten yat, balığı tordan, senin de yol bu geneyler Allah. Onun büyük geleceği var, onu sen bu yıl burada taparsan, gelen burada olmayacak. Unutma dediğin başına gelsen. Odulama ceylanı tuşuna gelsen. Benderin emeli hoşuna gelsen. Bir kara kurşu leyliler Allah. Ve Allah kime olsun Azerbaycan'ın gençlerine.
Şam'a benden o Məşəd Babanın şiirini xahiş elədi. Bayaq demişəm, bir də deyim. İstərsən əgər getməyəsən badə ey insan, dərin düşün Allahı sal yada ey insan. Allah sənin üçün neçə səhmanı yarattı, altı günün ərzində bu dünyanı yarattı. Sonra baba Adem nənə Həvvanı yarattı. Dərin düşün Allahı sal yada ey insan. İstərsən əgər getməyəsən badə ey insan. Allah buyurub kim mənə şəkk eylə zəhərgah, öz varlığımı eylərəm o bəndiyə agah. Baxsın dənizə, bilsin ki var Allah. Kimdir yatıran dalğanı dəryada ey insan? Kimdir yatıran dalğanı dəryada ey insan? Dərin düşün Allahı sal yada ey insan. Var dövlətə etmə meyil gəldi gedərdi. Yaşasam ömrü xəsis, bunu bil ki hədərdi. Gör bir lüt yaranıb lüt də gedənlər nə qədər. Bir pay saxla özüvə, bir pay saxla özüvə. Dolan halalzadə ey insan. Dərin düşün Allahu saliyadə ey insan, ey insan. Kamil dört bir yanın bağılsa da ya, bağımda söğütler cala olsa da. Dur ne yazım ha. Kamil dört bir yanın bağılsa da ya, bağımda söğütler cala olsa da. Kızıldan gümüşleyen dağ olsa da, gezeb dönseye küleyler Allah. Gömerim bir daha, yerine düşürüm. Aleyh, samballı mahlıdır ha. Ezi bu toy kanedeyen, bu güzel ziyafetleyen, bu güzel toy kaneden. Gelin Allah'tan arz eyleyek. Burada eyleşen insanların subay balaları için kurusuyu bu güzel toy kaneden.